Gelin biz geçelim bizim Switch'e yani ben bura koşulmuşum konsolunen Demeli Enable Gel bu komanda işe salla Show IP Interface Brief Ve biz burada gördük ki bizde Cem'in bir tane IP var ee, VLAN 1, VLAN 1'di Ve ona ben IP vermişim 192.168.1.10. Eyvallah Başqa bizdə heç bir şey yoxdur, sadəcə bizim portlar aktivdir. Ha bu bizim portlardır. Bu bizim portlardır. Buraya X-point qoşulub. Mənim X-pointum qoşulub bu porta. Bura mənim laptopum qoşulub. Bura aşağıdan gələn uplinkdir, mənim router-dan gələn uplinkdir. Bura da mənim kompüterim qoşulub. Yəni e, bu şəkildə laboratoriyacıma bunu belə eləmişəm sizə göstərmək üçün. Yəni məndə router durdurdu. Baxın belə bir routerdur. AD routerdur. İndi burada eee güclü bir funksiyaları yoxdur. Bu switchdir. Bu mənim lap mənim bu kompüterimdir. Bu da mənim ə, laptopumdur. Bu da mənim access pointumdur. Bu, bu şəkildə. Routerdan kabel gəlir switchə Laptopdan da gəlir switch-ə, access point-dən də gəlir switch-ə, mənim kompüterim də gəlir switch-ə. Bu şəkildə bağlantı qururam. Mən burdan qoşuluram bu kompüterə, Wi-Fi-ı burdan yoxlayıram. Kompüter LAN-la bağlanıb, LAN-la mən bağlanıram kompüterə, amma kompüterdən Wi-Fi-a qoşuluram və yoxlaya bilərik biz şəbəkələri, filan hər bir şeyi laptopdan, yəni. Bu şəkildədir. Portlar konfiqurasiya olunmayıb, adi access portlardır. Bunlar. Nə görəsə mən göstərim burda biz nə etməliyik? Biz birinci növbədə VLAN yaratmalı yox. Deməli configuration global configuration moda girək. Deməli VLAN 10 name ad verim buna. Olsun adı HR. Bu şəkildə. No shut. Oke, bunu shut on deyil. İngələm burdan çıxıq. Bir də VLAN yaradım mən. Bir də çıxıb 1 saniyə. VLAN 172 name accounting. Baxın, bu layer 2 səviyyəsində VLAN-ları bizim üçün yaradır. Layer 2 səviyyəsində show nə məndir? show vlan biz görürük ki, bizim nəyə görə deyirəm layer 2 səviyyəsində? Görürsüz bizim 1-ci bir, bir, VLAN-ımız var, default VLAN-dır. Bütün portlar buna məxsusdur. Bütün portlar default olaraq. Mən yaratdım VLAN 10 və VLAN 172. Aktivdir, sadəcə heç bir port bunda yoxdur, bu VLANlarda yoxdur. Heç bizə də lazım da deyil, çünki biz Wi-Fi-ı burada yoxlayacağıq. Birbaşa bu portlar bizə heç nə qoşmayacaq. Ona görə ehtiyac yoxdur. Ehtiyac olsaydı əlbəttə ki biz portları bura daxil edərdik. Hansı portlar bizə lazımsa, bu VLANlara daxil edərdik. Bizə bu lazım deyil sadəcə. Sadəcə bunu göstərmək üçün sərlədim. İndi bizə nə ilə lazım? Layer 3 səviyyəsində VLAN yaratmaq lazımdır. IP verəy biz ona deyə. Yoxsa biz onu belə görməyəcək VLAN-lar. Deməli interface VLAN 10 IP address 10.19.19.11 2 bu onun IP-sidir. 255 maska C class maska eləyə no shot yəni qoşaq bunu. Sonra burdan çıxaq yazıram burada komanda deməli interface vlan 172 bir saniyə IP nömrəm bu IP nömrə dəyişəy 172 16 62 bax belə olsun IP nömrəm 62 nu no şat indi isə control z show ip interface IP neydi? Interface brief. Şu ip interface brief el yanda artık burada görüyorum ne yerde de. Bizim VLAN'lar biz burada görürük VLAN 1 aydın meseledir. VLAN 10 bu numara 10 ip'sidir. 10.19.11.2 up'tı. Bura fikir verin burası sadece portlara hiç bir şey qoşulmayıb. VLAN 172 172.16.62 Gördüz. Yəni bu şəkildə. Yəni baxın bəcə biz switchdir. İ e, bizdə yenə yəni, o heman trunk port yoxdur, amma yəni ehtiyac yoxdur bu dəstə ona elməyə. Təsəvvür edin ki, burada sizdə bir trunk port var. Bu trunk porta qoşulub bizim router. Routerda əsas, yəni əsas interface budur. Yəni bu şəkildə bu interfacedir. Və burada sub interface-lar var, əlbəttə ki. Bizdə axı burada VLAN 2 dən VLAN var. Deməli 110-dur. Yox, 10-dur. Bir də 172-dir də. Bunlar üçün ə, bu bu VLAN-ları istifadə edənlər üçün onlara bura çıxış lazımdır router-a, internetə filan. Ya bunlar bir-birini görmək istəyirsə bunlar arasında da routing də eləməyə olardı, bir-birini görə bilsinlər deyə. Yenə də bu router vasitəsilə qoşulacaq router-a, router-dan busa bura kimsə qoşulan buranı görmək istəyirsə əgər, qoşulur router-a Router fırlanır gəlir bura. Görə bilirsən, router bunu köməklə. Marşrutlaşdır router eləyir. Amma bizə nə lazımdır? Bizə bu qoşulubəmən təsəvvür elə ki, bu routera qoşulub bu interfeysimiz. Routerda iki sub interface var. Birinin IP-si 10, 10.19.11.1-dir, biri isə 10.176.61-dir. Bunlarda isə bunların öz interfeysi 2-dir, sadəcə bu hissəsi 2-dir. Və biz DHCP DHCP-nin quracağı, elə edəcəyi müştərilər default gateway kimi bu IP-ləri ala bilsinlər. İndi bu hazırdır, VLAN-lar hazırdır. Gəlin bir də biz bunu belə də eləyək. Escape düymə burda write edəyim, yəni yaddaşa verək bunu. Sonra DHCP serveri bizə qurmaq lazımdır. Nə edirik biz? Yəni müştərilər qoşulanda avtomatik DHCP-dən alsınlar bu switch-dən. Demə, IP DHCP Server, elə də DHCP pool. IP DHCP pool adı olsun HR. Belə. Network Network 10.19.11 0. Düzdür? 255 255 255 0. Bu networkdə default router, yəni müştərilər DHCP-nı IP-lərində default router-ın IP-si nə olsun? 19.11.1. 19.11.1. 19, Dayanısı servernə olsun onlar, müştərilər 8.8.8.8 kifayətdir. Burdan çıxdım. Sonra elirəm burada IP DHCP pool accounting, accounting üçün yaradıram. Network 172 16 60 0. bak bu şekilde 172 16 60 bela default router 172 16 61 denez 8, 8 8 8 8 bu şekilde daha bir de DHCP servisi hazır di. Iı, ıı, demeli ip'lerde lar da bizde hazırdır sonra biz ne yapalım bizim access point koşulup ansı porta Gəlin bu belirleyelim show ip interface Aa, buradan çıxaq biz yani, böyle belə. show ip interface brief Baxaq soluncu portlara. Biz burada görəcəyik 45-ci portda, 43-cü 45 portda bizim elə access point qoşulub. Bizim access point bu, bu, bu porta qoşulub. 10 Gigabit 1045-ə. Bu port, baxın bu port access point qoşulan port mütləq trunk port olmalıdır. Ona görə bizdə burada 2 dən VLAN var. Düzdür? Burada 2 VLAN var. Burada da 2 VLAN mən yaradacağam, max üçün da kontrollerdə. 1 olacaq HR, biri də olacaq accounting. Məndə burada port trunk portu olmasa, access port olsa. Onda bu port hansı VLAN-dadırsa, misal üçün bu port VLAN HR-ın VLAN VLAN VLAN-ında VLAN-ındadsa bu port. Onda HR-a qoşulanlar, müştərilər, HR-a qoşulanlar HR-ın VLAN-ından IP-lər alacaqlar. Amma accounting qoşulanlar Heç bir şey ala bilməyəcəklər. Ona görə ki bu portda ancaq HR-ın VLAN-ı keçir. Vəssalam. Bura access portdur. Biz eləməliyik ki bu portdan bütün VLAN-lar keçə bilsin. Əmək çağır, AM account, ona accounting. Ona görə biz bunu trunk port eləməliyik ki HR-dan gələnin kimsə HR-dan kimsə qoşulmaq istəndə bu HR-ın VLAN-ı 10-cu VLAN-dan bura trafik gəlsin. Kimsə account-a qoşulmaq istəndə 172-ci VLAN-dan bura trafik gəlsin. Yəni hər bir VLAN-dan bura trafik gəlsin, keçsin. Bu portun indiki vəziyyətindən baxmaq üçün biz nə edə bilərik? Gigabit 1045, düzdür? Nə edirik? Baxın. Show run interface Gigabit 1045. 1045. Baxırıq. Görürsüz bu konfiqurasiya olunmub ümumiyyətlə port. Əla. Nə edirik? On trunk edirik. Config terminal interface Gigabit 1045. E, bu nə idi? 45 switchport mode trunk Elədim mod, o trunk. Control Z. Yenə komanda ə, show run interface gigabit. Supis çaşdırmasın bunlar. Bunu boş ver görürsüz up oldu state. Bax bu komanda mən yenə şəsalıram. show run interface gigabit enter vururam. Və gördünüz kimi switchport mode trunk. Burada artıq switch or mode bizdə trunkdır. Bəvir onu yataşa. Və indi necədir bizdə? İndi bizdə hal-hazırda, yəni switchimiz bizim hazırdı ki, bir switch hissəsi bizdə hazırdı. Rotor hissəsini sizə göstərə bilmirəm, təəssüf ki, məndə əlimin altında elə bir rotor yoxdur. Onu görə müştərilər üçün qoş şəbəkəyə qoşulanlar internetə qoşula bilməyəcəklər, həmin Wi-Fi-ya qoşulanmiş kompüter. Amma əsas məqsədim nədir? Sizə göstərim ki, necə o həmin kompüterlər Amma kontrolə biz VLAN-lar yaradırıq və əmən əmən VLAN-larda avadanlıqlar IP alacaqlar. Əsas odur məqsəddir. Qalan şey artıq router özündədir. Router öz konfiqurasiyasında bu bu, bu videoya daxil, daxil deyil əmən router. Yəni bu şəkildə Siz real IT mütəxəssis olmaq istəyirsinizsə və bu sahədə karyera qurmaq planlaşdırırsınızsa və ən əsası buna qısa bir zamanda nail olmaq istəyirsinizsə, sizin 3 seçiminiz var. Birincisi, siz internetdən hissə-hissə məlumatları axtarıb tapıb öyrənə bilərsiniz. Bu məlumatlar mətn və ya video şəklində, fərqli-fərqli dillərdə ola bilər. Və əlbəttə ki, bunun üçün siz çoxlu zaman ayırmalısınız. Bax, bu birinci üsul. İkinci üsul Siz real kursa yazıla bilərsiniz və həftədə bir neçə dəfə ora getməli olacaqsınız. Variant kimi onlayn kursa da yazıla bilərsiniz. Sadəcə qeyd edim ki, bu kursların qiyməti heç də ucuz deyil, amma nəticədə buna dəyər. Biz isə sizə üçüncü variantı təklif edirik. Bu da hazır paket şəklində video dərslərin sizə təqdim edilməsidir. Burada siz vaxtınızı qənaət edəcəksiniz. Ona görə ki, hazır video materialları izləyib ev şəraitində öyrənəcəksiniz. Bu nomda əlavəsiz pulumuza gənayət edəcəksiniz. Ona görə ki, bizim kursların qiymətləri çox munasibdir. Hazır video kurslarımızı paket şəklində əldə etmək üçün bizim 3w.itbillik.az saytımıza daxil olursunuz. Sizi maralandıran bölməni seçirsiniz. Həmin bölümdə istədiyiniz kursu seçirsiniz. Kursun məzmunu ilə tanış olursunuz və həmin kursu əldə etmək üçün aşağıdakı nömrələrlə və ya e-mail ilə bizimlə əlaqə saxlayırsınız. Bir də sizə bir xoş xəbər. Hər kursdan 15 dərs, 15-20 dərs bizim YouTube kanalımıza pulsuz yerləşdirilib. Və siz həmin videoları izləyə bilərsiniz və bəyəndiyiniz halda onlar əldə edə bilərsiniz. Buna əlavə olaraq qeyd etmək istəyirəm ki, bir dəfəyə çoxlu sayda kurs alsaq, sizə endirim olacaq. Uğurlar sizə. Videonu bəyənin, paylaşın, kanala abunə olun və zəngün üstünə tıklayın ki, yeni videolar çıxanda sizin xəbəriniz olsun.